Bəli, dəyərli izləyicilərimiz, bir qonağımız artıq studiyamızdadır. Mənim üçün çox dəyərli olan, dəyərli instrumentalist, sizin çox sevdiyiniz bir insan, YouTube səhifələrində milyonlarla baxışı olan bir instrumentalistimiz. Çox gözəl adı da var. Mən bilirsiniz ki, ad həvəskarıyam. Rüzgar Lerikli'ni dəvət edirik. Buyurun. Narınç xanım, mən də sizi salamlayıram, qonaqlarınızı salamlayıram, musiqiçiləri salamlayıram. Allah razı olsun dəvətinizə görə, çox sağ olun, var olsun. Mən təşəkkür edirəm, çox maraqlı ifalarım var. Ümidvaram ki, hər kəs artıq ifalarını gözləyir. Rüzgar, buyur. Yenə də artıq qonağın vardasan, yəqin ki, gözəl ifalarınla gəlmirsən. Amma ilk verilişimizdə sənin bir ilk ifan olmuşdu, yadındadır. Doğrudan da çox sevilir sənin ifanda. Məncə İran mahnısıydı. İran mənşəli bir mahnı idi, çox gözəl, qeyri-adi, maraqlı bir mahnı idi, ifa idi və sənin o milyonlarla baxışı olan ifan deyəsən elə həmən ifa idi. Çünki sən bir ilk dəfə bizim verilişimizdə efir vasitəsilə onu demişdin və Rüzgar, sənin ifanı doğrudan da çox sevirlər. Mən istərdim ki, həmin ifandan biri gəlsin. Və sənin də öz izləyicilərin var, onlar da dinləsin. Rüzgarın gözəl bir ifası var, hər kəs onu çox sevir, o ritmik bir ifadır. Mən istərdim ki, həmin o gözəl bir ifa ilə ad günü olan insanların şərəfinə gəlsin və onlar da rəqs etsin. Buyurun. Buradan ailə üzvlərimi salamlayıram, kəndimi Mondica kəndini salamlayıram. Buradan çox mənə şeylər, dəstək olurlar, baxmayaraq bütün rayonlar mənə dəstək olur, hamısı yazır. Amma mənim kəndim mənim arxamda da, yəni ki, mənim... Onlarla fəxr edirəm. Sizə də təşəkkürüm bilirəm. Var olasınız. Çox sağ olun. Mən təşəkkür edirəm. Buyurun.